Prezident İlham Əliyev Moskvada törədilmiş dəhşətli terror aktı ilə əlaqədar Rusiya Federasiyasının prezidenti Vladimir Putinə başsağlığı verib. Dövlətimizin başçısı başsağlığı məktubunda qeyd edib. Krokus City Hall konsert zalında baş vermiş dəhşətli terror aktı xəbəri bizi dərindən sarsıtdı. Bu terror aktını şiddətlə qınayır. Azərbaycan xalqı adına və şəxsən öz adından sizə, Rusiya xalqına və həlak olmuş şəxslərin ailələrinə və yaxınlarına səbir, yaralananlara isə tezliklə şəfa diləyirəm.